Biz xəbərlərə 100% təbi, doğma çay, Azər çayının baş sponsorluğu ilə baxırsınız. Hər birinizə salam olsun. Hoş gördük dəyərli izləyicilər. Ermənistan rəhbərliyi kapitulyasiyadan sonra da sülh yolunu tapıb öz xalqını tərəqqi kursu ilə aparıb ölkəsini ağır təcriddən çıxara bilmir. Ona görə ki, rifa açarları yenə bölgədə yox, çox uzaqlarda axtarır. Böyük güclərin əlində maşa olmaqdan imtina eləmir. Regionda daimi sülh haqqında təsəvvürü yanlış olaraq qalır. İddiaları imkanları ilə həmişəki kimi uzlaşmır, tərs mütənasibdir və xüsusən də əsas qonşu dövlətlərə, Azərbaycan və Türkiyəyə münasibətdə. Azərbaycanın xarici işlər naziri Ceyhun Bayramov deyir ki, Bakı Ermənistanın sərhədlərin delimitasiyası və demarkasiyasına dair danışıqların başlaması üçün Rusiya vasitəsilə təqdim etdiyi təklifləri rədd edib Əsabəli irici bu prosesin başlanması üçün hansısa icadlara və kreativ yanaşmalara ehtiyac yoxdur, beynəxaq sərhədlər tanınmalıdır. Gerçəkdən də beynəxaq praktika belədir ki, öncə BMD səviyyəsində tanınmış ərazi bütövlüyü qarşılıqlı şəkildə tanınır. Sonrasa sərhədlərin dəqiqləşməsi başlayır. Nəyin çəkisinə? Necə ki, postsovət ölkələrinin hamısı bu yolla gedib. Yəni əgər at arabasının arxasına bağlanarsa, təbii ki, heç bir irəlləyiş olmayacaq. İran varsa məs buna səy eləyir. Üstəlik kapitulyasiya aktına imza atan ölkənin qalıb ölkəyə qarşı ilkin şərtlər irəli sürməsi ikiqat absurddur. Bu yerdə xüsusi olaraq diqqətinizə çatdırmalıyam ki, Ermənistanın Rusiya xarici işlər naziri Sergey Lavrov vasitəsilə Azərbaycanə göndərdiyi yazılı təkliflərdən biri qoşunların sərhəddən gözgü prinsipə əsasında geri çəkilməsi ilə bağlı idi. Gözlənildiği kimi Bakı-İrəvanın təklifini rədd edib. Artıq Ermənistan xarici işlər naziri Ararat Mirzayan təsdiqləyib ki, Azərbaycan tərəfi həmin təklifləri qəbul etməyib. Həlsət əlavə edib ki, danışıqlar davam edir, tərəflər bir-birilərinin mövqelərini öyrənirlər. Lakin bu mövqeyi öyrənmə sonsuza dek davam edəcəyi şəkildə uzadıla bilməz. Azərbaycan xarici işlər nazirliyinin başçısının cavabı bu xüsusdə həm də o anlama gəlir ki, Ermənistan bizimlə şərt dilində danışmağı bir daha ağlından keçirməməlidir və cəzədən də qonşu ölkələrlən o sırada Azərbaycan və Türkiyə ilə normal qonşuluq münasibətləri qurmaq istəyirsə, təzədən velosiped kəşf eləməyə və ya hansı yeni oyun qaydaları fikirləşib vaxt uzatmağa lüzum yoxdur. Bundan ötürü yol, mexanizm, hüquqi əsaslar çoxdan məlum və ortdadır. Ermənistan da istisna olmayacaq. Əks halda, yəni yenə İrəvan sülh sənədindən yayınacaqsa, növbəti müharibəni alacaq. Həm də daha dağıdıcı müharibəni Maraqlıdır ki, bu arada Ermənistanda prezidentliyə əsas namizəd, Paşinyanə yaxın şəxslərdən sayılan Vahaq Qın Xaçatryan namizəd qismində ilk müsahibəsində deyib ki, Ermənistan öz qonşuları ilə sülh şəraitində yaşamalıdır. Xaçatryan həmçinin Ermənistanda müxalifətin sülhə məcbur etmə zərurəti ilə bağlı bəyanatlarını köhnəlmiş tez izadlandırıb. Ermənistan vətəndaşları başa düşməlidir ki, sülh yeganə inkişaf və həyat yoludur. Məsuliyyətə gəlincə, heç kim məcburiyyət yolu ilə buna nail olmayacaq. Hankəndəkdəki separatçı rejimin rəhbəri Aray Karutunyan xüsusi komissiyanın yaradılması ilə bağlı sərəncam imzalayıb. Sözgedən komissiya konstitusiya islahatları ilə bağlı təkliflərini 3 ay ərzində hazırlayıb Artunyana təhvil verməlidir. Qarabağlı Ermənlərin dediklərinə görə, konstitusiya islahatlarının məqsədi dövlətçiliyin möhkəmləndirilməsi və Dünya Birliyi tərəfindən rəsmi tanınmaqdır. Reallıqda isə vəziyyət tam fərqlidir. Ermənistanın Nikol Paşinyanın hakimiyyətə gəlməsindən az sonra Oxan kəndindəki separatçı rejiminin funksionerləri arasında Qarabağ klanının mənsublarını, yəni sabiq prezidentlər Robert Kəçəryanla Serşarkisyanın tərəfdarlarını təmizləməyə çalışıb. Araratunyanın başçılıq elədiyi separatçı rejim hazırda faktiki olaraq Paşinyanın nəzarətindədir. Paşinyansa Qara Bağlı Ermənləri Ermənistandakı Qara Bağlılar klanının kontrolundan tam çıxarmaq və asan idarə etmək üçün Araratunyanın Xankəndindəki xuntasının səlahiyyətlərinin artırılmasına çalışır. Bu istiqamətdə Paşinyanın qarşısında duran başlıca maneələr Köçəryanın tərəfdarlarıdır ki, onların da Xankəndində ən aqressiv nümayəndəsi yerli təhlükəsiz şurasına başçılıq ediyən Vitali Balasanyandır. Qarabağlı Ermənilərin konstitusiya islahatları əslində hakimiyyət uğrunda döyüşün pərdələnməsidir. Rusiyanın sülmərəmli kontingentinin boyununa düşən vəzifəsə, gec də olsa səlahiyyətlərin birbaşa icrasına başlanmasıdır. Qarabağ Azərbaycan ərazisidir və orada qalmış bir ovuc erməni heç bir halda nə prezident, nə də parlament seçkiləri keçirə bilməzlər. Belə cəhdlər olarsa, rəsmi Bakı hadisələrinə də dərhal müdaxilə etməli və eləyəcək də. Rusiyalı sülh məramlılar bundan sonra da Qarabağlı Ermənliləri hər formada dəstəkləməyə davam eliyərək məsuliyyətsizliyə son qoymasalar, hər kəndində Azərbaycanın xüsusi təyinatlarının və komandolarının meydana olacağı günə çox qalmayıb. Millət vəkili Fazil Mustafa deyir ki, biz də tələb qoymalıyıq ki, Kaliforniyada Erməni dövləti yaransın və Qarabağda, başqa yəllərdə arsusunda olan Ermənlilər ora köçürülsün. Fransada, Marseldə Erməni müxtariyyəti də elan eləmək olar. Erməniləri belə çox istəyirlərsə, onları öz evlərində yaşatsınlar. Diyəsən, pandemiya bunların başını təmiz pozub. Elə axmaq tələblər irəli sürülür ki, adam heyrətlənir. Burada hansı statusdan söhbət gedə bilər ki? Heç bir əlahiddə imkandan söhbət gedə bilməz. Sadəcə olaraq Azərbaycan konstitusiyasını qəbul eləyəcək ermənilərə normal yaşamğa imkan verilə bilər. Bu gün Ukraynada olan məsellərə diqqət eləmək kifayətdir. Ukrayna'nın Rusiyana üzə qoyublar. Onların nə vecinə ki Ukraynanın torpağı gedir, haqq qırılacaq. Hədəf haqqları öz məqsədləri üçün qurbanlığa çevirməkdir. Ona görə də Rusiyanda, Amerikada, İranlanda dil tapmaq lazımdır. Çünki Azərbaycanın heç bir dövlətindən ərazi davası yoxdur. Azərbaycan əraziləri ilə bağlı kimlərinsə davası varsa, biz bu kursu artıq müstəqil şəkildə həyata keçiririk. Bunun da alternativi yoxdur. Belə halda Azərbaycanə qarşı olan hərəkətlərin də mənası qalmır. Azərbaycan da öz addımlarını kifayət qədər ağıllı formadadır. Hər hansı bir şəkildə Azərbaycana qarşı yönəllən bu addımların itirilməsinə icazə verməyəcəyik. Dəyərli izləyicilər, Paşinyan içə Putini təhqir elədi. Gürcüstanın Daxili İşlər Naziri Vaxtang Qomalaoğlu-nun rəhbərlik elədiyi nümayəndə heyəti 2-4 fevral tarixlərində Ermənistana səfər edib. Ermənistan polisinin rəisi Vaqe Kazaryan-ın dəvəti ilə İrəvana gələn Gürcü nazir həmçinin baş nazir Nikol Paşinyanla da görüşüb. Ermənistan mətbuatısa bu səfər çərçivəsində baş vermiş qalmaqalla çaxalanıb. Belə ki, rəsmi görüşlərdən əlavə Gürcü nazir həmkarı və Ermənistan baş naziri ilə qeyri-rəsmi nahar masasında görüşüb. Bu məcazi sözün əsl mənasında ermən sonuncu cüməti üçün böyük rüsvayçılığa çevrilib. Erməni baş nazir nahar zamanı çox isti üçün sərxoş vəziyyətə düşüb. Bundan sonra isə o Rusiya prezidenti Vladimir Putin KDTM-də və ümumiyyətlə Moskvanın həyata keçirdiyi siyasətlə bağlı sərt fikirlər səsləndirməyə başlayıb. Sözgedən vəziyyətdən Gürcü nazir şoka düşüb. O Nikol Pashinyanın başqa bir dövlətin nümayəndəsinin yanında Rusiya prezidentinin ünvanına bu cür fikirləri necə səsləndirə bilməsindən heyrətə gəlib. Gürcü nazir əsl dövlət xadimi kimi davranaraq bu cür vəziyyəti özünə yaraşdırmayıb və artıq Pashinyanın Putinlə bağlı təkliflərini eşitmək istəmədiyini bildirib. O, məclisi Ermənistan həmkarı Vaqazaryandan ya Pashinyanın ya da özünün tərk etməli olduğunu söyləyib. Nəticədə sərxoş vəziyyətdəki Nikol Pashinyan masanı tərk eləyib. Xəbərləri 100% təbii doğma çay Azərçay təqdim etdi.